Ucar rayonunun mərkəzləşdirilmiş kitabxana sisteminin yuxarı çeyni 40 sali filial kitabxanasının müdürü Əliyeva İlhamə. Mən bugün sizlərə şair tərcüməçi Ənvər Əlibəylinin anadan olmasının 105 illiyi haqqında qısa məlumat vermək istəyirəm. Ənvər Əlibəyli 1916-cı il aprel ayının 1-də Bakıda dünyaya göz açmışdır. Əvvəl tibb texnikumunda, sonra ADU-nun çalışqan fakültəsində, APİ-nin filologiya fakültəsində təhsil almışdır. 1938-ci ildən 2-ci dünya müharibəsi başlayana qədər Azərbaycan radiosunda çalışmışdır. Tiflisdə Topçular Hərbi Məktəbini bitirib, leytinant rütbəsi ilə könüllü olaraq ön cəbhəyə getmişdir. 2-ci dünya müharibəsinin ilk günlərindən ordu sıralarında olan Ənvər Əlibəyli, artilleriya batareyasının komandiri olmuş, məşhur 416-cı Taqonqoq atıcı diviziyasında ağır döyüş yolu keçmişdir. O, 1944-cü ildə ağır yaralandıqdan sonra yazıcı jurnalist kimi döyüşdə iştirakını davam etdirmişdir. 40-cı illərin axırında İnqilaf və Mədəniyyət təbliğatçı jurnalının məşhur katibi olan Ənvər Əlibəyli 1948-1952-ci illərdə Azərbaycan Yazıçılar İttifaqının orqanı, Ədəbiyyat qəzetinin redaktoru, 1952-ci ildən ömrünün axırına dək Respublika Radio və Televiziya Verilişləri Komitəsinin sədri vəzifəsində işləmişdir. SSR Ali Sovetinin deputatı olmuşdur. 1939-cu ildən Sovet Yazıçılar İttifaqının üzvü olan Ənvər Əlibəylinin şeir və poemaları rus dilinə keçmiş seri xalqının dillərinə tərcümə edilmişdir. Onun Qaranquş adlı ilk şeirlər kitabı 1947-ci ildə işıq üzü görür. Sonrakı illərdə xeyli kitabı nəşr olunur. Məsələn, Sənin Adınla, İlk Məhəbbət, Dostluq Körpüsü, Mingəçevir şeirləri, Dalğalar Arasında, Elə Xoşbəxtəm Ki, Nəğmələr, Bir Kitab Şeir, Ürəyimdəsən və s. ədəbiyyat novella piyesinin müəllifi olan Ənvər Əlibəylinin seçilmiş əsərləri 1975-ci ildə işıq üzü görmüşdür. Rus dilində 1958-ci ildə nəşr olunmuş kitabının müəllifi seçmə şiirlərinin toplamışdır. Puşkin və Nekrasovdan tərcümələri vardır. Ənvər Əlibəyli həm də bir neçə poemanın müəllifidir. Samur Dastanı poeması Samur çayının suyunu çəkib susuz çöllərimizə çatdıran insanların iştirakı ilə bəhrəli əməyindən məhs edir. Əsərdə maraqlı şəkildə bir-birinə qovuşur. Bacı, gözlər, ürəklər, əməllər poemaları 1941-1945-ci illərin hadisələrindən, dalğalar arasında poeması isə dəniz neftçilərinin südayətindən, Polad dostum körpüsü yaxın keçmişin hadisələrindən bəhs edir. Ənvər Əlibəyli 1968-ci ildə Bakıda həyatının yaradıcılığının yüksələn bir vaxtında dünyadan köçmüşdür. Məzarı Fəxri xiyabandadır. Ənvər Əlibəyli həm şair, həm də əsl insan kimi Azərbaycanın yaddaşında qalacaq.